Bu qrup əhlinə salamlar olsun. Kefiniz kök, damağınız çağ olsun. Keçib getdikcə sürətlə illər, keçmişdə qalır xoş xatirələr. Görüş yerimiz Gəncə, o gözəl diyar. Orada cavanlıq xatirələri var. Görüşdük, zövq aldıq bir-birimizdən. Gənclik illərini xatırladıq hərdən. Allah bizə köməkdir, o bizə yardı. Hamının gözündə bir sevinç vardı. Danışdıq, gülüşdük, çox şad olduq biz. Çox gözəl keçdi bu məclisimiz. Dostları, yoldaşları biz sevə-sevə, hamı xoş xatirələrlə qayıtdı evə. Həyat imtahandır, həyat bir sınaq. Fəqani çağırdı bizləri qonaq. Qohumlar yığıldı, məclis quruldu. Əhvallar xoş oldu, keflərimiz də duruldu. Yığışdı qohumlar, yığışdı dostlar. Deyildi bu gün ən gözəl tostlar. Fəqani mehriban, qonaqcanlıdır. Qonaqpərvər bir Azərbaycanlıdır. Xoş oldu burada hamının halı. Çox gözəl kənd imiş bizim Faxralı. O vaxtdan keçir gör neçə ildir. Ocaqlar qalandı, kabab çəkildi. Keçmiş xatirələri biz yada saldıq. Bu gün yaddaşlarda bax belə qaldıq. İllər sanki bir-biri ilə ötüşür, saçımıza hər gün təzədən düşür. Qalıb qəlbimizdə keçmişin izi, heç vaxt unutmayaq bir-birimizi. Etibarsızdır, çox vəfasızdır zəmanə. Bu görüş hamıya olsun nümunə. Çox sağ.